Biz Şuşaya gedirik. Şuşada Xarı Bülbül Musiqi Festivalı keçiriləcək. Dediyim kimi bu il may ayında Xarı Bülbül Musiqi Festivalı uzun fasilədən sonra keçiriləcəkdir. Yol üstü Azərbaycanın dilbər güşələrindən biri olan Xocavənd rayonuna gəldik və burada təbiətin qoynunda armudu stəkanda çay içirik. Necə ki Cıdır düzündə çay içmişik, indi isə Xocavənddə çay içirik və bu qədim Azərbaycan torpağında Azərbaycan xalqı bundan sonra əbədi yaşayacaqdır. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan. Özünü də çək, Mehriban. Operator həmişə olduğu kimi Mehriban hanımdır, amma özünü çəkmək istəmir nədənsə.